Əsasən sitrus meyvələri ilə tanınan Lənkəranda bu günlərdə qarpız yığınına başlanılıb. Alıcı sarıdan çətinlik çəkməyən təsərrüfatçılar məhsulu yerli bazarlara çıxarır. Təbii yolla yetişdirilən məhsula kifayət qədər tələbat da var. Qoyulan xərci zəhməti az, gəliri isə yüksəkdir. Fermerlər belə deyir. Bu il ilk dəfə 1 hektar sahədə qarpız əkən Mail İbrahimov məhsuldarlıqdan razıdır. Birinci dərimdə 4 ton məhsul yığan təsərrüfatçı qarpızı topdan satışçıların aldığını deyir. Müştərilərimiz də var, satışda da heç bir problemimiz yoxdur. Lənkəran bazarına verdik elə məhsulu. Qiymət 30 qəpikdir. Oftova qiymət 30 qəpikdir. Dadına görə heç də Sabirabad qarpızından geri qalmadığını deyən təsərrüfatçılar məhsulu təbii yetişdirdiklərini, gübrələrdən demək olar istifadə etmədiklərini deyirlər. Dərmansız olduğuna görə, həm də daha qiymət sərfə olduğuna görə bizim qarpızımızda daha çox tələbat var. Heç başqa rayonlara ehtiyac yox. Bizim qarpız öz rayonumuzun topdan satışçıları aparırlar. Bostanı su ilə müntəzəm şəkildə təmin etmək məqsədi ilə arteziyan quyusu qazılaraq sahədə damlama sistemi qurulub. Suvarmanı çalışırıq axşam gecə saatlarında eləyək. Qarpız yığıldıqdan sonra kütləvi suvarma işi olur. Amma beləncə az miqdarda, saat 2 saat gün ərzində axşamlar su veririk ki, günəş yandırmasın, həm çəkisi böyüsün, həm sulu olsun, panik qarpızı kimi içi boş olmasın. Bazarlarda əsasən 6-9 kiloqramlıq qarpızlara tələbat çox olduğundan fermerlər bu amili nəzərə alır. Yığım hər 8-10 gündən bir həyata keçirilməklə sentyabr ayına kimi davam edəcək. Pərvanə Əliyeva, Rəcəb Hüseynzadə, Lənkəran.